uşaqlar. Deməli, bugün biz Azərbaycan tarixindən Erdən əvvəl 7-4-cü əsrlər dövrünü izah edəcəyik. Kim Eskit Sakbatçahlığı, Azərbaycan Midiya və Həmən İmperiyası tərkibində. Deməli, bu Kim Eskit Sak tayfaları Türk tayfalarıdırlar. Bax, buradan Altay Sayan dağları bu ətrafdan. Bunlar köç eləyib, gəliblər əvvəlcə Qaradənizin şimal hissəsinə. Sonra buradan Erdən və 7-ci əsrdə Kimmerlər köç eləyərək gəliblər Azərbaycana və buradan da keçib gediblər Ön Asiyaya, o bir hissələrə, Kiçik Asiyaya, o bir hissəyə Kimmer tayfaları köç eləyiblər. Ardınca da İskit tayfalar Dərbənddən keçərək gəliblər Kürəras ərazisinə və oradan da bir hissəsi keçib gediblər Manna ilə, daha doğrusu bu hissələri Urartu arasına. Yəni, belə deyək də, İlk vətənləri Altay Sayan dağları olub. Oradan gəliblər Qaradənizin şimal hissəsinə, təxmin edirəm 8-ci əsrdə orada olublar. 7-ci əsrdə isə Azərbaycana gəliblər. Həm Kimmerlər, həm də İskitlər. Kimmerlər gəlib Azərbaycana, buradan keçib gediblər Asiyaya, Kiçik Asiyaya. İskitlər isə Dərbənddən keçərək Kürəras arasına, ondan bir hissəsi də Urmiya gölünün şimal qərb hissəsində məskunlaşıblar. Baxın, onlar elə ki, gəliblər, bu Manna ərazisində, mən bir daha da dəqiqindən göstərim. Bax, bu hissədən gəldilər, İskit tayfaları, baxın, Dərbənddən keçdilər, Kür arası hissəsi burada və Urmiya gölünün şimal qərbində. Və bunlar nə vaxt gəldilər? Eradan əvvəl 7-ci əsr. Düzdür mü? Hansılar? Kimmer, İskit, Sak. Bunlar Türk tayfalarıdırlar. Türk tayfalarıdır və Türklərin Azərbaycanın ilk axınları sayılır. Burada da hansı dövlət idi? Manna. Yəni, bunlar gələndə Manna dövlət idi. Hökmdar kim idi? Ahşeri. Ahşeri idi. Yəni, onlar gələndə Manna hökmdarı Ahşeri idi. Bax, məlumat vermişdi bundan qabaq Manna dövlətində. Həmin Ahşeri o zaman Kimmerlər də gəlirlər. Kimmerlərin gedişi bu istiqamətdə. Kimmer patşahı Tuqdamı idi. Tuqdamı Kimmerlərin patşahı idi. Amma İskitlərin patşahı kim idi? İşbakay. İşbakay. Deməli, Kimmer İskit Sak tayfalar 7-ci əsrdə Azərbaycana gəliblər. Kimmer patşahı olub Tuqdamı, İskit tayfa birliyinin başçısı olub İşbakay. Burada da İskitlər yerli Alban, Kaspi, Uti tayfalarından birləşiblər və İskitlərin gəlişi Mannanın qüdrətini artırıb, onlar Manna ərazisində məskunlaşıblar, Urmiyanın şimal qərbində və yaxud da Kürəras ərazisində və Ahşeri də İşbakayla ittifaqa girib, Asuriyanın tabiəsində çıxıb müstəqil siyasət yeridib. Biz bunu bilirdik, artıq bu məlumatları təkrar üçün qeyd edək bir daha. Asuriya hökmdarı Aşurbanipal da İşbakayla müqavilə imzalayır və onun bir tərəfliyinə nail olur. 650-ci ildə hücum eləyəcək, Mannaya və Ahşerini cəzalandıracaq, üzültünüb dağıdacaq. Ondan sonra isə Asuri hökmdarları artıq İskitlərlə mütəfiq olurlar. Partatua və Madinin dövründə mütəfiq olurlar. İskitlər bir müddət Midiyanı özünü asılara salıblar, Erdən əvvəl 653-dən 25-ci ilə qədər, Kiaksar gəlib o ağlığa son qoyacaq. İskitlərə 590-cı ildə Midiya dövləti son qoyur. Bax, İskitlər haqqında məlumatımız, bunları bildik, kifayət edir. Gəlirik Midiya və Əhəməniyə. Deməli, uşaqlar, Midiya haqqında da məlumat Asuriya mixi yazılarından verilib ilk məlumat və Midiya tayfaları deməli, haqqında ilk məlumat Asuriya mənbələrindən almışıq. Bunlar 9-8-ci əsrlərdə Asurların da tərkibində olublar. 673-cü ildə Asuriya əleyhinə qarşı, bu hissədir, bu Midiya, paytaxtı Ekbatan şəhəri, Asuriya qarşı üsyan olur və 672-ci ildə Kaştariti Midiyanı müstəqil edilir. Deməli, Midiya dövlətini Asuriya tabiəsində müstəqil edən Kaştaritidir. Kaştaritiyə aid bir məlumat. İkinci 653-cü ildə İskitlərlə döyüşdə həlak olur və Midiya keçir İskitlərin tərkibinə 653-dən 625-ə qədər. Sonra gələcək, baxın, Kaştariti
Azadlık Hərəkatı 673-cü il, Midyəskit Ağlı 653-625-ci il. Sonra gələcək Kiaksar. Kiaksar hakimiyyətə gələndən sonra birinci növbədə ölkədə İskit Ağlına son qoyur. Bu getdi. İşğalçı müharibələr aparıb, ölkəni imperiya çevirib və islahatlar keçirir. Məsələn, nizamlı ordu yaradır. İslahatlar keçirərək. Sonra xırda vilayət hakimlərini ləğv eləyəcək. Yəni islahatlar keçirərək. 612-ci ildə Kiaksar Midya Babil, yəni birləşir, Assuriyanın paytaxtı Ninevanı dağıdır. 605-ci ildə isə Assuriyaya son qoyur. Bula Kiaksarət məlumatlarıdır. 590-cı ildə isə Manna, Urartu və İskit dövlətlərini süquta uğradır. Baxın, Kiaksar nə edir? Bir İskit ağlına son qoydu. İslahatlar keçirdi, məsələn, nizamlı ordu yaratdı, xırda vilayət hakimlərini ləğv etdi. Sonra ölkəni işğalçı müharibələr aparaq imperiyaya çevirdi. Assuriya dövlətinə 605-ci ildə son qoydu, Babillə ittifak yaradaraq. 590-da isə Mannaya, Urartuya və İskitə son qoydu. İdarə olunması, hökmdardır. Hökmdara tabi olunan satraplardır, canişinlərdir, bir də ordu sistemi var. Əhalinin sosial tərkibi. Birinci əyanlar gəlir, sonra azad idmançılardır, sonra qullardır Midyada. Və sonuncu hökmdarı Erdem 585-550-də olan Astiaqdır. Onun dövründə yeni din, Zərdüştlik yaranır və bu yeni dini qəbul edir. Bu yeni dində bərabərçilik gətirirdi. Əhalinin aşağı təbəqəsinin mənafeyinə uyğun gəlirdi. Əyanlar buna narazı idilər. Ona görə də hakimiyyəti zəifləyir və ikinci iki tərəfindən də taxtdan salınır. Midyanın sonuncu hökmdarıdır. Kir üsyan qaldırır və Erdem 550-ci ildə isə bu sübut edir. Gəldik yerində yaran Əhəməni dövləti. Əhəməni dövləti Erdəmə 550-dən Erdəmə 330-cu ilə qədərdir. Dövləti yaradıb ikinci Kir. Kir Midya dövlətinə son qoydu. Bir, işğallar elədi, Lidiya, Babil və Misiri tutur. Amma Erdəmə 530-cu ildə Aratça ətrafında döyüşdə Massaget hökmdarı Tomris tərəfindən məğlub edilər, öldürülür. İkinci Kirlə bağlı məlumat bu. Dövləti yaradı. İşğallar, Lidiya, Babil, Misiri işğal elədi. 530-cu ildə isə Aratça ətrafında döyüşdə nə oldu? Tomris tərəfindən məğlub ediləri öldürüldü. Əhəməni zülümünə qarşı mübarizə. Yəni, ağır vergilərdən əhali narazı idilər. Hətta onlar farsları yox, Midyalıların idarə etməsini istəyirdilər. Və bu üsyanlardan biri Erdəmə 522-ci ildə olan Qavumata üsyanı idi. Qavumata üsyan edir. Aha. Qavmata üsyan eləyir və həmin üsyan birinci Dara tərəfinə yatılacaq. Deməli, 522-ci ildə Qavmata üsyan olur, yəni ağır vergilərdən narazı olan əhali üsyan qaldırır və birinci Dara həmin üsyanı yatırır. Və birinci Dara islahat keçirir. İslahat nəticəsində ölkəni satraplığa, canişinliyə bölür. Aydındır? Aha. Və Əhəməni dövlətində, Azərbaycan da yəni onun satrapına daxil idi, həmin dövrdə sosial təbəqələşmə bizdə güclənir, Şimali Azərbaycanda ölkə əhalisi siyasi proseslərə qatılır, maliyyə vergi sistemi tətbiq edilir, iri yaşayış məskənlərinin sayı artır. Bizə təbii ki, qəbulda bu qədər xırdalıq lazım deyil, sadəcə biz bilməliyik ki, birinci Dara bir qavmat üsyanı yatırdı, bir də ölkəni satraplığa böldü. Dövlətin zəifləməsi. Bu nə ilə əlaqədardır? Makedoniya İskəndərin şərqə yürüşü ilə bağlıdır. Və biz bunu Makedoniya dərsində də öyrənmişik ki, Erdəmə 331-ci ildə Qavqamel döyüşü olur. Qavqamel döyüşündə Makedoniya İskəndər 3-cü Daraya, bax biz burada çalışmıyoruz, 3-cü Daraya qalib gəlir. 3-cü Daraya qalib gəldi. Deməli, Qavqamel döyüşündə də iştirak edən tayfalar, Albanlar, Saklar, Kasplər. Əhəməni ordusu tərkibində İskəndərə qarşı döyüşüblər. Erdəmvəl 331-ci ildə
Alban, Sak, Kaspi, hatta Midya satrapı olan Atropat da bu dövüşte İskender'e karşı vuruşur. Dövüşte Makedonya'ya galip gelir ve Erdemir 330. yılda Əhəmənilərin paytaxtı Ekbatan'ı ele geçirir. Ekbatan hem Midyanın hem de Əhəmənilərin paytaxtıydı ve bununla da Əhəməni dövlətine son koyulur. Yani Azerbaycan 7-4. əsrlere ait məlumatlar bunlardır. Elə bunları yadda saxlamaqla kifayət edir ki, siz qəbulda düşen testleri yazasınız. Qəbulda demək olar ki, Midya ve Əhəməni dövlətindən suallar düşme ihtimali çok az olur. Ama her halde bunlara dikkat etmek lazımdır. Sağ olun.